Prezident İlham Əliyevin tapşırığına əsasən Türkiyəyə göndərilən amfibiya təyyarəsi qardaş ölkədə meşə yanğınları ilə mübarizəni davam etdirir. Amfibiya tipli təyyarəmiz ötən gün ərzində təyyarə Akhisar-Taşkıyucak istiqamətində meşədəki yanğınla mübarizə tədbirlərinə cəlb olunub. Hazırda yanğın söndürmə əməliyyatı davam etdirilir. Bundan əvvəl İzmir və Muğla'da işləyən təyyarə meşə yanğınlarının nəzarətə götürülməsində əhəmiyyətli rol oynayıb.